Biz müqamat əhliyikən vardır əldə camımız Tarısız, neysiz, kamansız olmuyor aramımız Siz sual etsəz ki, ariflər haçan dilşad oluyor Hal ilə hal əhlini görcək olur bayramımız Biz həmişə əhli şeyrin zövqünün qurbanıyıq Can gərək qurban edəbək ariflərəm biz hamımız Yoxdur cabbar kim Ələsgərdən sorusun seyidim Yoxdur cabbar kim Ələsgərdən sorusun seyidim Zülfü tərk etmiş bizi Hansız kesir əyyamımız Gerçi qurban ayrı salmış tarını mizrabidən Tarını dilləndirən Yoxdur bizim bəhramımız Əmma tarını dilləndirən Var bizim Ağa Səlim müəllim kimi, Valeh müəllim kimi, kamançasını dilləndirən var bizim Hacı Nazım kimi böyük sənətkarlarımız. Biz sənin hüsnün görənlən Hacı tək məstanəyik, ol zamandan birləşibdir gündüzə yaxşamımız. Yeah.